Bakıda ruhi xəstəni zəncirləyən və video görüntüləri sosial şəbəkələrdə yayan sahibkar məsuliyyətə cəlb edilib. Həmin video görüntülər Daxili İşlər Nazirliyində araşdırılıb. Mağaza sahibini hansı cəza gözləyir? Əməkdaşımız Elşad Bayramoğlu məsələni hüquqi aspektdən araşdırıb. Mənim dükkanıma niyə girmişdin sən? Daxili bağışdı da mənim. Yox, nəyə bağışlayayım sənə də? Sən niyə uğruna girmişdin? Daxili piyano olmuşdu da. Necə piyano olmuşdun? Piyansan get başını divara. Orada pata küstümdən. Yox, sən it kim qalacaqsan bax burada. Bir neçə gün öncə Sabunçu qəsəbəsində məhz bu mağazanın qarşısında bir nəfər ruhu əsəb xəstəliyindən əziyyət çəkən şəxs su götürüb içdiyinə görə mağaza sahibi onu cəzalandırmaq məqsədi ilə boynuna zəncir keçirib video görüntüsünü telefon vasitəsilə çəkmişdi. Hazırda isə polis orqanları tərəfindən həmin şəxs saxlanılıb. Sosial şəbəkələrdə bir nəfər şəxsin zəncirlə dirəyə bağlanılmasını əks etdirən video görüntülər Daxili İşlər Nazirliyində araşdırılıb. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə, ruhi əsəb xəstəliyindən əziyyət çəkən 43 yaşlı şəxs bir neçə gün əvvəl paytaxtın Sabunçu qəsəbəsində yerləşən marketlərin birinə daxil olub. Bir şüşə qazlı suyu icazəsiz içdiyinə görə marketin sahibi 24 yaşlı Rahib Lətifov onun boğaz nahiyəsinə zəncir taxaraq marketin qarşısındakı dirəyə bağlayıb, mobil telefonla video görüntüyə alıb və kadrları sosial şəbəkələrdə yayıb. Törətdiyi əmələ görə Rahib Lətifov artıq məsuliyyətə cəlb edilib. Araşdırmanın nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət veriləcək. Paytaxt sakinlərinin baş verən hadisəyə münasibətinə gəlincə, dayım oğludur. Oğurluğa girib də, oğurluq. Yəni o da oğurluqdur, oğurluq eləyib. Girib suyu bilməm götürüb, sonrasını ama bilmirəm. Hesab edirəm düz olmaz. Çünki ruhu xəstədir, ola bilər də ehtiyacı olar. Hüquqşünas Bəylər Məmişov deyir ki, mağaza sahibinin etdiyi hərəkət qanun pozuntusudur. Şəxsin sərbəst hərəkət etmək imkanları məhdudlaşdırılıbdır. Bu şəxsin əməli cinayət əməlidir. 2 ilə kimi islah işləri və 1 ilə də azadlıqdan məhrum edilmə cəzası nəzərdə tutulubdur. Hadisə yeri küçədə baş verir. Xuliqanlıq cinayətinin elementlərini özündə əks etdirir. Qanunla mağaza sahibinin etdiyi hərəkətə görə 2 il, əməlinə görə isə alternativ cəzalarla yanaşı 1 ilə kimi azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Elşad Bayramoğlu, Mirrəsul Cəfərov, Əhməd Məmmədov, ATV xəbər.